Əziz Ağa Cəbhə üzvləri, mənim dəyərli cəbhədaşlarım, sizləri salamlayıram. Mən Ağa Cəbhə Nəzarət Təftiş Komissiyasının sədri Əliyev Aydın Sədətquluoğlu bugün çox təəssüf hissilə sizlərə müraciət edirəm. Sizin çoxunuz məni yaxşı tanıyırsınız. Bilirsiniz ki, 1988-ci ildən etibarən Xalq Hərəkatının fəal üzvü olmuşam. Ölkəmizdə demokratik cəmiyyət qurulması uğrunda sizinlə birlikdə mübarizə aparmışam. Doğulduğum Cəbrayıl rayonu erməni qəsbkarları tərəfindən işğal olunandan sonra ailəmlə birlikdə məcburi köçkün həyatı yaşayıram. Bütün çətinliklərə, dəfələrlə həbslərə məruz qalmama baxmayaraq öz əqidəmdən dönməmişəm. Demokratiya, haqq-ədalətin bərqərar olması uğrunda mübarizəni həyatımın mənası hesab etmişəm. Ağa Cəbhənin ən fəal üzvlərindən biri olaraq partiyada müxtəlif rəhbər vəzifələrdə olmuşam. 2015-ci ildə partiyanın qurultayında Ağa Cəbhənin Nəzarət Təftiş Komissiyasının üzvü, sonra isə sədri seçilmişəm. Sonradan bilmişəm ki, mənim kimi obyektiv, düz danışan, prinsipal bir adamın bu vəzifəyə seçilməsi Əli Kərimlinin ürəyincə olmayıb. Partiya daxili, maliyyə, xaricdən gələn qrant və s. pul məsələlərini ancaq öz nəzarətində saxlayan, özünün, ailəsinin, xaricdə yaşayan oğlunun, ərəb şeyxlərinin övladı kimi yaşamasına sərf edən Əli Kərimlinin mənim kimi düzgün, əqdəli adam qane etməyib. 30 illik siyasi fəaliyyətdən sonra başa düşmüşəm ki, mən və mənim kimi yüzlərlə cəhbəçi Əli Kərimi tərəfindən aldadılmışıq. O, bizim hər birimizdən öz şəxsi mənəfəyə üçün istifadə edir. Sözdə demokratiya uğrunda mübarizə apardığını desə də, əslində partiyada çox sərt diktatura rejimi qurub. Fərqli düşünənləri, onun antidemokratik hərəkətlərini etiraz edənləri ən çirkin üsullarla ləkələyib, böhtanlara məruz qoyub, partiyadan uzaqlaşdırıb. Əziz cəhbəçilər, Əli Kərimi bir siyasi dələduz olaraq bizi, xalqımız illərdir ki, aldadır. Bugün də gənclərimizi aldadaraq, özünün çirkin oyunlarına qurban vermək istəyir. Sizin çoxunuz Əli Kərimlinin bu antidemokratik, qanunsuz partiyanın nizamnamə və məramnaməsinə zidd əməllərindən xəbərdarsınız. Lakin onu dilə gətirməkdən çəkinirsiniz. Bizim məqsədimiz Əli Kərimli kimi bir diktatoru yox. Azad demokratik seçkilər nəticəsində xalqımızın etimad göstərdiyi bir siyasi liderin hakimiyyətə gəlməsi olmalıdır. Əziz dostlar, Əli Kərimli və onun əlaltıları məni də öz çirkin oyunların qurbanına çevirib. Ləkələri partiyadan, siyasi mübarizədən uzaqlaşdırmağa, istefa verməyə məcbur etmək istəyirlər. Ancaq bildirirəm ki, mən istefa verməyəcəyəm. Partiyamızda olan yüzlərlə əqdəli, xalqını sevən cəhbədaşlarımla birlikdə Əli Kərimlinin partiyamızda yaratdığı diktatura rejiminə qarşı, onun çirkin oyunlarına qarşı mübarizə aparacaq, bütün xəyanətkar əməllərini ifşa edəcəyik. Çalışacaq ki, partiyamızın bütün üzvləri, həm də xalqımız Əli Kərimlinin iç yüzünü tanısınlar. Onun əslində xalqımıza qarşı hansı xəyanətlərə yol verməsindən xəbərdar olsunlar. Əli Kərimli, bu illər ərzində apardığın çirkin, xəyanətkar oyunlar yetər. Partiyada yaratdığın diktaturaya son qoy. Əgər cəsarətin və məlliyin çatırsa istifa ver. Qoy partiyanın üzvləri özlərinə gənc, savadlı, xalqını sevən, bacarıqlı, rəhbər seçib demokratik cəmiyyət qurmaq üçün mübarizə aparsınlar. Partiyamızı çirkin oyunlara təhrik etməkdən, Azərbaycanı fələkətə aparan əməllərindən əl çək. Mən bilirəm ki, bu müraciətimdən sonra Əli Kərimlinin göstərişi ilə onun əlaltıları mənə qarşı böhtan və şər kampaniyasına başlayacaqlar. Ancaq bütün bunlara əhəmiyyət verməyərək, qabaqcadan həmin şəxslərə səslənirəm ki, mənim barəmdə danışarkən haqq və ədalət hissini unutmasınlar. Bir gün onlar da Əli Kərimlinin çirkin oyunlarının qurbanı olduqlarını başa düşəcəklər.